Salam əziz valideynlər. Bu dəfə pul yığmıram, narahat olmayın. Biraz narazıb bu sinifdə. Bəzi oğlan uşaqları söyüş söylürlər. Mənim uşaqlarım da gəlir deyirlər ki, uşaqlar, inansa elə söyüşlər eşidirəm ki, qata açılmamış. Yəni heç vaxt həyatın boyu sözləri eşitməmişəm. Uşaqların yarısı sinib məktəbə e, formanı geyinmirlər, ürəklərini istəyən paltara geyinib gəlirlər. Qız uşaqları zəhmət olmasa uşaqlar saçlarını hörsünlər. Uşaqlar yerlərinizə durular gəldilər bula bir diqqətlə fikri versin. Bir də hər dəfə e, qrupda yazırlar ki, bu gün məktəb var. Məktəb e, 14-ünə qədər, 24-ünə 14 qədər var. Yəni ki, indidən ökü təhlil edən uşaqlar var. Zəhmət olmasın, uşaqları da dərsə göndərsin. Müəllimə deyib deyirəm ha, özümdən deyirəm. Yəni ki, bunları hamısı diqqətə yetirə bil. Baxın, uşaqlar söyüş söyməsin sinifdə. Böyük uşaqlardır. Oh. Ay, vay, vay, vay. Mən əslidən soruşdum. Dedim ki, qızım sitsa sürürəm. Amma mən söyüş eşitməmişəm hansəyib. Bizdə də qız deyici mənə şikətməmişəm. Mən belə şeyə çox pis baxıram. Çox ciddi yanaşıram bu məsələyə. Amma o isə deyir ki, "Yox, bizdə mən səni şikətməmişəm, ana." Anam oğlum da o sinifdədir, Atakan. Atakan heç söyüş bilməz, heç vaxt ola bilməz ki, mənim oğlum orada söyüş söyə. Mümkünatı yoxdur. Atakan heç vaxt, heç vaxt Atakandan o şeyü də oğlan uşaqlara deyəndə, "Adın deyən uşağa qoy hamı bizim kimin uşağıdır?" Hə, amma Atakandan elə şey heç vaxt olmaz ha. Heç vaxt Atakan elə eləməz. Mən də mərdin mamasıyam, mərt. Hə, o da bilməz, balaca söyüş deyər, indi alçaq deyər bir uğraş El yar ondan deyir amma o da söyüşdür ki bizdə söyüş yoxdur qədi deyir ana yanımdakı uşaq əl el hərəkət elədi mən də onu elədim yəni bizdə atası onu bara öldürər özdə kayışlan atasını döyürəy, sən nə də bizdə söyüş yoxdur, qətiyən şiddətlə uşağa təqildidiz, bizdə o yoxdur. Biləmam, mərtə inan öldürəm, o mərt deyir, ana mən döyürəm uşağın gözünün yaşı nə isə, ana qurban, yetimçə, ağlama. Uşaq görürsüz necə ağlayır da? Mənim qızım yağlıbaş heç vaxt gəlməz. Köynəyi yumuşum yağlı idi, yağ ləkəsi məktəbdən gəldi, yeməyi yidi. Hə, ona görə də ki, 2 həftədir mən hə, yaşıl köynəy geyidirəm. Geyidirərəm. İndi bu şey eləyirəm, geyidirərəm, baxaram. Hə, səhər-səhər oğlum uşağın görsə saçım mən yığmıram. Qısa da saçı. Özüm kəsdirmişəm, bant vurmuyum. Onu mən nəyə yığıram ki? Yoxsa mən səliqəsinə fikir və özüm də səliqəliyəm, məni görürsüz, bilərsiz. Yəni uşağın başı daraqsız olar. Elə dara-dar yürüdə. Əlbəttə darıyuruq. Yürü. Sən şey, mənim uşağım alıb ala Gəli, nici bodu, nici yani, adad, o qırdılına söyüş gəldirməz məsəl. Bizdə söyüş gəldirmiş. Niçivodun, niçivodun yana elə. Ay, əli baladı da, babadı daşıyan uşaqdı. O heç vaxt uşaq vaxtı eləyirdi, ona törsini çək göstər. Belə o vaxtələ bilə orada qalaca bilər, amma babası eləmişdi onu. Belə indi də alı-balada qəçi yerlə şey yoxdur. Bəs qəçi, əli bala söyüş bilməz, yandakının söyüşünü də götürməz. Evdə elə tərbiyələndim keçmişəm ki Belə olur da. Bunlar yetkinlik dövrünə gedirlər. Oğlan uşaqlar söyüş öyrənər, digər belə olur. Bizim sinifdə də belə antsiya olmuşdu, eləmişdi. Yəni o 10-cu, 11-ci sinifdə döyüşməzad olacaq elə. Uşaqlar döyülürlər, təpə, yumruq. Evdə şeylərlə, söyüşləmə başlayır, döyüşmə ilə qətirir, məktəbdə onda qətirir. <laughs> Ağılar başlarına gəlir məktəb qutarır da. Belə olur, narahat olmayın. Bəzi Bahram, ana Atakan, Mert, bu Turetski sinifiymiş ki haberimiz yok imiş. Su da de Turetski olar. Ha? Mesela benim şahımın adı, gör ne koymuşam, Samandar. Azerbaycan adı koyun da, bu nedir? ...Atakan... Mert, kızın adı Türkçe. ...Türkler özümüz için iyi ama bizim adlarımız gelip ki, vay sinif olum la. Bu ne soy, soy qara mənə dərs keçək heç vaqx o sinifdə dərs keçməzə ey e, dərs keçmə asap görəsən masma mə nəyə ha qız öbə də va bu qrupda salam sağ ol elə qutarsın keçsin də formamız da yerindədir bu qız anasına bax deyir başını darıyıram göndərirəm nəyirəm siz qızuşa baxın gəzə o oh. Çox qrupda nə 5-ci sinifə yara deyir ki uşaq söyür, o birsə deyir ki hələ töyüləcək. Mənə uşaq samandara barmaq vural, uşağı təsvir elə də onun valdeini bəhri onu, onu çeyniyər. Gələn illəri məni seçin, qoyun məni komitə. Görün kimin uşağı söyür, kimin uşağı onun evinə gedərəm, qafsın döyərəm ad verilsin. Uşaqları belə incinə şeydə qoymasınlar. Söysəyən sinifdən çıxarılsın. Bu nədir? Uşağa onu tərbiyəyə göndərirəm və evdə bir də nə salıqalı şəkildə onu tərbiyə verirəm. Balı ilə, xeyirlə. Cavab verən uşaqdı səlis Azərbaycan dilində danışan uşaqdı. Mənə heç ora türk mürət filmləri qoyuburan baxsın ha. Tıxtı xanımı görüb No ağallarımız da bayrəkdən babacda samandar belə oğuldur. Elə oğul böyürəm ki, vətənimə qovrusun. Yəni anaya bax. Ya mart di maşfa məncəti mal dalındadır. Bu diyən kimdir? Ad diyin. Adı diyin zəkançbat elyin. Analar, qız anaları. Şahızın başı darıyor. Darıyor şahızın başı. Oh aman simşaqam, uçmursun, izləyirəm, başını yuyuram, bir həftə başın, bir həftə bədənin. Çünki qorxuram da, xəstəlik var, qızılca var. Ha, yağlı olma, uşağın başı yağ nədir? Ha, hürrəm, də hürrəm. Forması da var qızımın. Xəbərim yoxdu, şəhərdən də gəyinir də, gəyinir. Fikir verməmişəm, ey bundan sonra fikir verərəm. Bəhriə bacı, əsəf keçidməyə, Bəhriə bacı. Hə. Sən yaxşısan. Hə, ol, ol, nə olsan ol. Voytadı uşağın başını yusa, bərazi görür, başını yusa paçısıdır qolur. Qız, sən sən özün deyəsən. Evdə belə çımsız da yar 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 yar. Hə, indi özün bilirsən. Sənin özün ailənin özü bir şeyi var. Mən bilmirəm beləcə. Şey, Məxəmməd söhbəti bağla. Uşağın adını deyirsən. Adın dey, şahsıda anasına yaz. Gürəp paymal eləmə, bizi də şeydə qoyma, pis vəziyyətdə qoyma. Yaxşı, məsələn, söhbəti bağla. Bir də nə deyərdiz də ədəbiyytdən nəyi verib?